Hörmətli izləyicilər, hər vaxt xeyir olsun. Sizə Xırdalanda köhnə bazarla üzbəüz. Düz prospekt yol kənarıdır. Kristal 1 yaşayış kompleksində. Düz Kristal 1-in girişidir, hörmətli izləyicilər. Qanuni 3 otaqlı mənzildir. Yelçəkən mənzildir, hörmətli izləyicilər. Bunların sahəsi 81-82 kvadrat gedir. Kupçadasa bunlar 76 kvadratdır. Qonaq otağıdır. Bura giriş hissədir. Orta təmirli mənzildir. Biraz kosmetikaya ehtiyacı var. Bu hissədə mətbəx yerləşir. Mətbəxdən də balkon hissəsinə çıxış var. Kombisidir, balkona quraşdırılıb. Hörmətli izləyicilər, mənzilimiz 7 mərtəbəli yaşayışlı binanın qanuni 7-ci mərtəbəsi. Liftli binadır. Üstü betondur, monolit. Bura giriş hissədir. Binanın yeraltı, yerüstü parkovkası. Burada sanuzel hissəsidir. Burada bir yataq otağı. Bu yataq otağından da yenə balkon hissəsinə çıxış var. 2 balkon hissəsi var. Gördüyünüz kimi hörmətli izləyicilər, düz Kristal 1-in girişidir. Biraz aboyların, biraz kosmetikaya ehtiyac var. Aboylar zat dəyişilməlidir. Burada da bir yataq, geniş yataq otağı, böyük yataq otağı. Hörmətli izləyicilər, mənzilimiz Xırdalanda, köhnə bazarla üzbəüz. Kristal 1 yaşayış kompleksi. 7 mərtəbəli yaşayış binanın 7-ci mərtəbəsidir. Qanuni mərtəbədir, üstü beton monolitdir. Sahəsi 82 kvadrat, kupçalıdır. Qiymət 123 min manat təyin olunub. Təbii ki, real müştərilərə sahibi tərəfindən cüzlü də olsa endirim nəzərdə tutulub. Yel çəkən mənzildir. Buyurun, zəng vurun. Diqqətinizə görə çox sağ olun. Bu gördüyünüz əşyalar da indi pis, yaxşı əşyalar da qalacaq.